Başqaları Nvidia texnologiyasını kompüterə qoyanda Dreame gətirib tosterana yerləşdirir. Dreame Phone Ultra Roller Complete o qədər innovativdir ki, evə girəndə yerdə bir dənə çirk, toz qalmadığını görüb özünüz də şoka düşürsüz. Adi tostoran deyil deyə məhz buradan başlamaq istəyirəm. Standart fırlanan bezləri unudun. Aqua Roll texnologiyası sayəsində yeri daim təmiz su ilə yuyan rulo fırça ilə silir və çirkli suyu anında öz içindəki depoya çəkir. Bəs o hündür qapı eşikləri? ProLip askı sistemi sayəsində robot sanki off-road avtomobili kimi davranır. Ayaqlarını qaldırır və 8 sm qədər olan maneələri asanlıqla keçə bilir. Bəs güc? Bu canavarın içində az qalsın əl tostoranları qədər güclü 30 min Pascal sorma gücünə malik Vormax sistemi var. Dreame elə bir şirkətdir ki, ümumi illik gəlirinin 7%-dən çoxunu birbaşa tədqiqat və inkişafa yatırır və bütün işçi qüvvəsinin təxminən 70%-i tədqiqat və dizayn qruplarındadır. Yəni bütün güclərini ənənəvi istehsala yox, daim bu cür inkişaf etməyə xərcləyirlər. Asymmetric Hyperstream Dual Brush texnologiyası saçları qətiyyən bir-birinə dolamadan doğrayıb içəri ötürür. Üstəlik alçaq mebellərin altına daxil olmaq lazım gəldikdə OmniSide 2.0 işə düşür və yuxarıdakı lazer gülləsini gövdənin içərisinə çəkərək robotun hündürlüyünü 97.5 mm qədər azaldır. Ən sevdiyim və bu modeli unikal edən xüsusiyyət isə Auto Seal qoruma sistemidir. Məsələn, qalın xalçalarınız var. İslanmış rulonu 14 mm yuxarı qaldırmaqla kifayətlənmir. Həm də üzərini xüsusi qapaqla bağlayır. Üzərindəki Nvidia dəstəkli AI Stereo Vision kameraları sadəcə 0.3 saniyədə corabı, kabeli və 240-dan çox əşyanı zülmət qaranlıqda belə ustalıqla tanıyır. İşi bitdikdə isə stansiyasına qayıdır. Tozunu boşaldır və tam 100 dərəcəlik termohub isti suyu ilə yuyaraq bütün bakteriyaları və yağları məhv edir. Adamlar bu işin kitabını yazırlar.